Sual: Peyğəmbərin sallallahu əleyhi və səlləm qıldığı kimi mən necə namaz qılım? Cavab: Namaz qılan durduğu namaza niyyət etməli və qəlbini ona yönəltməlidir. Əgər namaza durarsa, harda olursa olsun, fərz və nafilə namazlarında Kəbəyə üz tutmalıdır. Namazı ayaq üstə, gücü çatmasa oturaraq, gücü çatmasa böyürüyə üstə qılmalıdır. Sonra namaza başlayır və açılış, yəni ehram təkbirini yetirərək Allahu əkbər deyir gözləri ilə səcdə etdiyi yerə baxır. Təkkürlə birgə və ya əvvəl və ya sonra əllərini qaldırır. O, əllərini çinlərindən və ya qulaqlarının uclarına bərabər şəkildə qaldırır. Sonra Allahu Əkbər dedikdən sonra sağ əlini sol əlinin arxasına qoyaraq siləsinə qoyur. Bu məsələdə kişi və qadın eynidir. Sonra peyğəmbərdən sallallahu əleyhi və səlləm gələn bəzi duaları oxumağa başlayır. Bunlardan biri də bu duadır. Subhanakəllahumma və bihamdik ve tebârek kesmuk ve teâlâ ceddük ve ilâhe Sonra şeytandan Allah'a sığınarak e'udu billâhi mineşşeytânirracim deyir. Sonra besmele yani bismillahirrahmanirrahim diyerek her rükette Fatiha'nı tam şekilde okuyor. Fatiha suresiyle birge başka sure okumak sünnettir. Okuyup kurtardıktan sonra çok az dayanır. Sonra ellerini çiğinleri seviyesinde veya kulaklarının uclarına kadar kaldırarak Allahü ekber deyir. Sonra rükəyədir. Əllərini dizlərinin üstünə qoyur, onları dizlərində möhkəmlədir. Dizlərini tuturmuş kimi barmaqlarını aralı saxlayır. Kürəyini düz tutur, başını kürəyi ilə bərabərləşdirir. Dirsəklərini dizlərindən və böyüründən ayırır. Sonra rükuda rahat duraraq vacib olan bu kəlməni deyir. Subhanə rabbiyal azim. Bunu 3 və ya daha çox demək fəzəldir. Buna əlavə olaraq Rükuda sünnədə vacib olan zikirlər demək müstəhəbdir. Sonra istər imam olsun, istər tək qalan bədənini rükudan qaldırır və qalxdığı əsnada deyir: "Səmiəllahu limen hamdə". Sonra qalxır, dik durur, əllərini çiyinlər seviəsində və ya qulaqlarına uzlanana qədər qaldırır. Sonra hər sümük öz yerində tutana qədər dik və rahat durur. Sonra istər imam olsun, istər arxada duran, istərsə də tək qalan əllərini yanına qoyur. Və bu anda deyir: "Rabbena vələkəlhamd." Sonra "Allahu əkbər" deyib dizlərindən öncə əllərini yerə qoyub səcdəyə gedir. Səcdə edəndə ovuzlarını yerə sökəyir və onları açıq saxlayır. Barmaqlarını birləşdirib qibləyə tərəf yönəldir. Ovuzlarını çiyinləri və ya qulaqları səviyyəsində tutur. Dirsəklərini yerdən qaldırır. Burununu və alnını yerə qoyur. Dizlərini də yerə qoyur. Eləcə də ayaq barmaqlarının uçlarını da yerə qoyur. Dik saxlayır. Ayaq barmaqlarının uçlarını qibləyə yönəldir və dəballarını birləşdirir. Beləcə bütün səcdə əzaları yerə toxunur. Bunlar alın və burun birlikdə, iki ocun iki, iki dizlər və iki ayağın uçlarıdır. Səcdədə isə deyir: Subhan rabbiyal a'la. Bunu 3 və daha çox deməsi əfsəldir. Səcdədə bundan əlavə də şəriətdə gələn bəzi duaları oxumaq müstəhəbdir. Səcdədə də çoxlu dua etmək müstəhəbdir. Çünki o an qəbul olunma ehtimalı daha çoxdur. Sonra Allahu əkbər deyərək başını qaldırıb hər sümük öz yerinə qayıdana qədər rahat oturur. Sol ayağını açıb onun üstündə oturur. Sağ ayağını dik qaldırıb barmaqlarını isə qibləyə yönəldir. Əllərini budlarına və ya dizlərinə qoyur. Bu oturuş zamanı Rabbighfirli, varhamni, wahdini, warzuqni, wa'afini, wajburni deyr. Veya buna əlavə olaraq şəriətdə gələn bəzi duaları oxuyur. Sonra Allahu əkbər deyib ikinci səcdəyə gedir və birinci səcdədə etdiyini orada da edir. İkinci səcdədən başını qaldırıb ikinci rükəta qalxmaq istəsə, Allahu əkbər deyir. O, bəzən iki səcdə arasında qalxmazdan əvvəl çox az otura bilər. Buna istirahət oturışı deyilir. Əgər onu tərk edərsə, Ona heç bir günah yoxdur. Burada zikr və ya dua yoxdur. Sonra ikinci rükət üçün əllərini yerə qoyaraq ayağa qalxır və birinci rükətdə etdiyini edir. Yalnız açlıq duasını etmir. İkinci rükəti bitirdikdən sonra təşəhhüd üçün oturur və iki səcdə arasında əvvəl qeyd etdiyi kimi ayağını yayaraq oturur. Sağ oğucunu sağ buduna və dizinə, sağ biləyini isə buduna qoyur. Onu özündən uzaqlaşdırmır. Sol oğucunu sol bud və dizdə qoyur. O sağ oğucunun bütün barmaqlarını bükür. Baş barmağını orta barmağına qoyur və ya onları halqa şəklində tutdurur. O tövhid göstəricisi olaraq şahadat barmağını qibləyə tərəf yönəldir. Sonra bu oturuşda təşəhüd oxuyur. Sonra namaz 3 və ya 4 rükətli olarsa, 3-cü rükətə qalxar, əllərini çiyinlərinin səviyəsində və ya qulaqların ucuna səviyəsində qaldıraraq Allahu əkbər deyir və əllərini yuxarıda qeyd etdiyimiz kimi səsinə qoyur. Yalnız Fatiha sorusunu oxuyur. Bəzən Fatihadan əlavə 3 və ya 4-cü rükətdə başqa surə oxuyarsa, eybi yoxdur. Əgər 3-cü rükət namazını qıldısa, 2-ci rükətə qalxdığı kimi 4-cü rükətə də elə qalxar. Sonra axırıncı təşəhhüd üçün oturur və birinci təşəhhüddə etdiyini edir. Ancaq oturduqda sol ayağını açıb, sağ ayağının altına qoyub sağ tərəfdən çıxarır. Sağ ayağını yerə dik şəkildə qoyur. Sonra təşəhhüdü İbrahim salavatı ilə birlikdə oxuyub dörd şeydən Allaha sığınır. Allahumma inni a'uzu bika min azab jahannam və min azab al-qabr və min fitnetil mahya vəl-mamat və min şerr fitnetil məsihid-daccal. Sonra dinində və ya dünyasında ona fayda verəcəyini düşündüyü hər şeylə özü üçün duadır. Sonra sağ tərəfə ta ki sağ yanağının ağ hissəsi görünənə qədər dönüb salam verərək deyir: Assalamu alaykum və rahmetullah. İn şəklində sol tərəfə deyir. Bununla namazı bitir. Allah daha doğrusunu bilir.